44 günlük vətən müharibəsi şəhidlərinin xatirəsi İstiqlal Muzeyində yad olunub. Bu məkanda təşkil olunan tədbir tarix yazaraq tarixə yazılanlar adlanır da. Ətraflı əməkdaşımız Zeynəb Hüseynovanın hazırladığı video materialda. Vətən şəhidlərimizin geridə qoyduqlarının həsrətli gözlərindən başlanır. Cəmillər, Rüfətlər, Şahmarlar, Rəşadlar, Babəklər, daha kimlər, kimlər? Neçə hərbçilər, oğullar, atalar, həyat yoldaşları. Hər biri bir elin, bir obanın arxa dirəyi olan igidlər. Körpə balalarının gözündəki sevinci əbədi dondurub, vətən sağ olsun deyərək torpağın bağrına köçənlər. Onların xatirələrini yad etmək məqsədi ilə İstiqlal Müzeyində tədbir sərgi keçirildi. Tədbirdə şəhidlərin valideynləri və yaxınları onlarla bağlı xatirələrini bölüşdülər. Bizim şahlarımız evdən gedməyib, mənim evladım eldən gedib. Bütün şəhidlərimiz, hamısı o evlatlarımız seçilmiş evlatları idi. Onun arzuları böyük idi ki, vətənimizi, torpaqlarımızı bütöv görmək. O təkcə valideynlərinin, yoldaşlarının deyil, həmçinin müəllimlərinin də dostu olmağı bacarmışdı. O qədər gözəl bir yoldaş idi, o qədər gözəl bir dost idi. Hələ az yaşından, 15 yaşından elə gözəl məsləhətlər verirdi ki, biz onu edəndə həqiqətən bu həyata keçirdi, gözəl iş alınırdı, ortaya çıxırdı. Şahmarın ağır xəstəlikdə yatan anası vardı. O, anasını son nəfəsdə mükafatlandırır, necə nişanlıydı. O, həyat yoldaşına gəlinlik cindirir və anasını son nəfəsində gəlin kimi gətirir. Ailənin tək övladı idi Həsən ağa. Hələ 8-ci sinifdə oxuyarkən hərbi təhsil almaq qərarına gəlir. Yeganə övladını itirmək istəməyən ana onu bu fikrindən çəkindirməyə çalışsa da, Həsən ağa fikrindən dönmür. Tez-tez biz Qarabağı alacağıq deyən gənc sanki ömrünün... Elə bir evlad idi ki, həmişə öndə gedirdi də. Amma mən bir dənə şey bilirəm ki, bizim mənlə onun arasında çox başqa bir istək var idi. Biz bir-birimizə bağlıydık. Bunu hamı da tanıyanlar hamı bilir ki, Həsən ağa mənsiz, mən Həsən ağasız yaşamazdım. Ancaq yaşayıram 2 ildir. Siz məni yaşadan, bəlkə də Həsən ağanı yaşatmaq fikrimdə ona görə. Şəhid Pəhli Qaribov. O da digər vətən sevdalıları kimi 2-ci vətən müharibəsi başlanan gündən döyüşlərdə olub. Füzuli Cəbrayıl Xocavənddən Şuşaya can döyüş yolu keçib. Evin tək oğlu Pəhlidən vətənə əmanət bir qızı qalıb. Deyirdim ama müharibə olsa tam hazıram. Müharibə olsa birinci mən gedəcəm. Elə-elə də oldu. Ta ki Şuşaya can qalxdı. Şuşaya da könüllü qalxdı. Uşaqlar deyib döyüş yoldaşları ki, sən, biz subayıq, sən evlisən, sənə gözləyənin var. Sən qalxma. Deyib, mənə həmişə deyim. Sonuna can da getdi. Tədbirin sonunda şəhidlərə məxsus muzeyin fondlarında qorunub saxlanılan 90-a yaxın müxtəlif şəxsi əşya nümayiş olundu. Sən canından can verdin. Vətən sənə heyran, vətən sənə minnətdar, vətən sənsən, şəhidin. Zeynəb Hüseynova, Heydər Rəsulzadə, Sevgəlizadə, Mədəniyyət Xəbərləri.